Xəbər verdiyimiz kimi İstanbulda Azərbaycan Dövlət Neft Şirkətinin, yəni SOKAR-ın ofisinin qarşısında etiraz aksiyası keçirilib, hətta SOKAR-ın binasına hücum olmuşdu onlarla insan. Onlar, həmən insanlar Azərbaycan vətəndaşları deyil idilər. Naxçıvandan, Azərbaycanın müxtəlif bölgələrindən çörək pulu qazanmaq üçün İstanbula didərgin düşən həmyerlilərimiz deyildilər. Onlar neft pullarını istəyən Azərbaycan vətəndaşları deyildilər. Bəli, doğrudur. Baxmayaraq ki, İstanbulun, üzr istəyirəm hamınızdan, fahişəxanalarında, İstanbulun otellərində, fabriklərində, az maaşa məcbur işlədilən azərbaycanlılar 100 mindir. Mən sizə həqiqətən deyirəm ki, 100 minə yaxındır ki, İstanbulda bu vəziyyətdə, səfil vəziyyətində yaşayan və işləyən azərbaycanlılar var. Onlar Azərbaycandan, o SOKAR-dan neft pullarını ala bilməyən, yaşaya bilməyən azərbaycanlılardır. Qaydaq SOKAR-ın İstanbuldakı ofisinin qarşısında olan etiraza. Onlar, bəli, Fələstinə görə etiraza toplaşan ya Ərəb, Fələstinli, ya Türkiyə vətəndaşları olan insanlar idilər. Onlar SOKAR-ın İsrailə neft satmasına qarşı etiraz edənlər idilər. Bunlar ayrı məsələdir. Əslində, o SOKAR binasının qarşısında azərbaycanlılar olmalıydı. Həmən İstanbulda pərən-pərən səpələnmiş insanlar olmalıydı. Neft pullarını istəməyə gəlməliydilər ki, bizim Azərbaycanda yeyilən neft pullarımız var. Bura özümüzlə gətirdiyimiz uşaqların boğazından kəsilən uşaq pulu neft pullarımız var idi. Və Azərbaycanda SOKAR-ın 100 milyonundan daha bahalı olan binası tikilibdir, ofisləri var, işçiləri, vitse prezidentləri yaxşı, yüksək maaş alırlar, büdcəni talayırlar, neftin pulunu yeyirlər, insanlar gəlməlidirlər, SOKAR-ın Bakıdakı binasının qarşısına etiraz etməlidirlər. Ey insanlar, pul istəmirsiniz, iş istəmirsiniz, gəlin Bakıda SOKAR-ın binasının qarşısına, öz neft pullarınızı istəyin, ancaq siz Azərbaycan hakimiyyəti başında oturanlar yeyib talamalı deyil. SOKAR-ın rəhbərliyi milyonlarla pul silirlər. İş istəyənlər, pul istəyənlər, övladlarını saxlaya bilməyənlər, hamınız SOKAR-ın binasına gedin toplaşın. Və getdiyiniz zaman Azad Sözün Instagram, Facebook-da olan mesaj qutusuna yazın, xəbər edin, videolar göndərin oradan çəkilişlərinizi və yayımlayaq və neftin pullarını yiyən şərəfsizləri ifşa eləyin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.